Salam dəyərli izləyicilərim, kanalıma hoş geldiniz. Xəbər verdiyimiz kimi, müğənni Səyyad Əlizadə ötən gün axşam saatlarında dünyasını dəyişib. Axşam.az xəbər verir ki, onun ölümü xəbəri sənət dostlarını da kədərləndirib. İfaçılar onunla bağlı paylaşımlar ediblər. Əməkdar artist Mətanət İskəndərli, Allahım necə acı xəbərdi, necə ağır həyatdı, incə sənətimiz necə gözəl sənətkarları itirir, dünyamız gözəl insanları yola salır. Allah sənə rəhmət etsin, əziz qardaşım. Allah ailənə səbr versin deyə paylaşımında qeyd edib. Əməkdar artist Könül Kərimova isə çox pis olmuşam, belə zülm olar. Nə deyim, nə yazım, nə qədər olar axı, nitqim tutulub. Heyif səndən, qardaş, əziz insan, yerin behişt olsun sözləri ilə mərhumu xatırlayıb. Əməkdar artist Aybəniz Haşımova isə Səyyad Əlizadə ilə bağlı bu da son. Bir gözəl insan, sənət aşiqi də qurban oldu koronavirusun. Heç bir sözüm qalmadı daha. Heyf Səyyad bəydən. Çox gözəl insan idi sözlərini yazıb. Müğənni Nadir Qafarzadə isə mərhum həmkarı haqqında Səyyad Əlizadəni də itirdik. Gözəl insan, bu etibarsız dünyada canın qurtardı. Ədalətsiz və amansız dünya. Sən nələrə qadirsən? Yerin cənnət olsun, qardaş, sözlərini qeyd edib. Əməkdar artist Vasif Məhərrəmli isə heyif səndən, ey gözəl insan, sənətkar, yerin behişt olsun, inanın çox üzüldüm, bəlkə də dünyada belə gözəl insan yox idi sözləri ilə Səyyad Əlizadəni yad edib. Allah rəhmət eləsin, yaxınlarına səbr versin.